Bugünə elan olunan aksiya artıq başlayıb. Bizə düzünü desinlər, ekspertlər. 24 Nisan olaraq ölkə parlamentindəyik. Bu yalnız etirazçıların bir hissəsidir. News TV-də xəbər vaxtıdır. Studiyada telejurnalist Azər Məmmədovdur. Salam, vaxtınız xeyir. Əziz tamaşaçılarımız, ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərləri sizlərin diqqətinizə çatdırıq. Bugün ölkəmizin gündəmini ABŞ-ın Milli Demokratiya İnstitutu ENDA-in apardığı sorğular dəyişdi. Belə ki, ENDA son aylarda apardığı sorğuların nəticələrini açıqladı. Elə bundan sonra siyasi arenada mübahisələr və ittihamlar da baş verdi. İlk öncə ENDA-in apardığı bir neçə sorğunu sizin diqqətinizə çatdırdıq. Daha sonra ittihamlar yenidən qayıdacaq. Əgər sabah ölkədə parlament seçkiləri keçirilsəydi, hansı partiya qalib gələrdi? Sualı ilə ABŞ-ın Milli Demokratiya İnstitutu və Georgiya Tədqiqat Resurs Mərkəzi bircə vətəndaşlar arasında sorğu keçiriblər. Sorğunun nəticəsi olaraq əhalinin 20% hakim Gürcü arzusuna, 13% isə müxalif Vahid Milli Hərəkat Partiyasına, 7% isə müxalif Avropalı Gürcistan Partiyasına səs verəcəklərini deyiblər. Digər partiyaların isə göstəriciləri 6%, İşçi Partiyası, Vətənpərvərlər Alyansı 5%, Yeni Gürcistan 4%, Demokratik Hərəkat 3% və Girçi Partiyası isə 2% səs toplayıblar. Qeyd edək ki, ENDA sorğunu işğal altında olan ərazilər istisna olmaqla bütün Gürcistan üzrə bu ilin noyabrın 19-undan dekabrın 13-ünədək 2180 respondent arasında keçiriblər. Bugün bəzi medialarda ölkənin baş naziri öz postunu tərk edəcəyini və onun yerinə Gürcü arzusunun lideri Bidzina İvanişvilinin gələcəyi barədə məlumatlar yayıblar. Hakim Gürcü arzusu partiyası Bidzina İvanişvilinin ikinci dəfə hakimiyyətə gəlməsi barədə düşünür. Komandada artıq praktiki olaraq qərar verilib və baş nazir Georgi Qaxaryanı Bidzina İvanişvili əvəz edəcək deyə ölkə mediasında məlumatlar yayıldı. Məlumata görə hakim partiyada hesab edirlər ki, hökumətin başına Bidzina İvanişvili gələrsə, 2020-ci il parlament seçkilərində rahat şəkildə qələbə əldə etmək asanlaşacaq. Jurnalistlərin suallarını cavablayan parlamentin vitse-spikeri Qia Voliski isə bu məlumatı təqdim edib. O deyib ki, Gürcü arzusunun daxili tədqiqatlarına görə baş nazir Georgi Qaxaryanın reytingi çox aşağıdır. Buna görə də onun əvəz edilməsi barədə komandada bir çox fikir ayrılıqları mövcuddur. Hakim partiyadan ayrılmış deputat Georgi Zizinadze qeyd edib ki, Bidzina İvanişvilinin siyahının başına gətirilməsinə elə buna görə də qərar verilib. ABŞ-ın Milli Demokratiya İnstitutu ENDA vətəndaşlar arasında daha bir sorğu keçirib. Vətəndaşlardan Gürcistanın siyasi həyatında önəmli yer tutan siyasətçilərin fəaliyyətləri barəsində soruşulub. Məlum olub ki, ölkə prezidenti Salome Zurabişviliyə qarşı müsbət münasibət göstərənlər 13%, mənfi münasibət göstərənlər isə 49% təşkil edib. Sorğu iştirakçılarının 33% isə Salome Zurabişviliyə qarşı nə mənfi, nə də müsbət münasibət bəsləmədiklərini bildiriblər. Respondentlərin rəyinə əsasən, sorğu iştirakçılarının 26% eks-prezident Mixail Saakaşviliyə qarşı müsbət, 39% mənfi, 29% isə nə müsbət, nə də mənfi fikirdə olduqlarını söyləyiblər. Hakim Gürcü Arzusu Partiyasının sədri Bidzina İvanişvili barədə isə müsbət düşünənlər 17%, mənfi düşünənlər 49%, nə müsbət, nə də mənfi düşünənlər isə 29% təşkil edib. Bu arada ENDA-nın apardığı bu sorğular hakimiyyət tərəfindən də bir mənalı qarşılamayıb. Parlamentin vitse-spikeri Qia Voliski ENDA-nın apardığı sorğularına münasibət bildirərək, 10 ildən çoxdur ki, ENDA ölkədə ajiotaj yaratmaqla məşğul olduğunu deyib. Vitse-spikerin sözlərinə görə, qeyri-demokratik bir ölkədə belə bir təşkilatın fəaliyyətinə hökmən qadağa qoyulardı deyib.
respondentlər bir cin hayvanı şvilinin fəaliyyətini mənfi qiymətləndirməsi sualına isə Giavolski cavab olaraq deyib ki, NDI və Vahid Milli Hərəkatın əsas hücumu, məqsədi elə bir cin hayvanı şvilidir, Giavolski bildirib. Müxalif Vahid Milli Hərəkat Partiyasının parlamentdəki fraksiya sədri Roman Qotseridze isə indi ayın araşdırmalarından nəticələrinə münasibət bildirərək şərh verib. O, ölkədə seçkilər keçirilərsə, müxalifət mütləq qalib gələcəyini deyib. O bildirib ki, əgər ölkədə bugün seçkilər keçirilərsə, müxalifət qalib gələcək və Gürcü arzusu çıxılmaz siyasi vəziyyətə düşəcək. Onun sözlərinə görə, Gürcüstan xalqı hakim komandayı 7 il ərzində etdiyi hərəkətlərə görə mühakimə edib. Dövlət qurumlarına etibar son dərəcə azalıb. Ölkə səhv istiqamətdə irəliyir. Demokratiyanın keyfiyyəti demək olar ki, pisləşir. Gürcü arzusunun reytingi isə aşağı düşüb. Müxalifətin ümumi reytingi isə hakim partiyanın reytingindən xeyli yüksəkdə qərarlaşıb deyə o bildirib. Paytaxt meri Kaxa Kaladze'də keçirilən sorğulara münasibət bildirib. Kaladze, indi ayın apardığı araşdırmaların cəmiyyəti səhvə doğru yönləndirilmiş siyasi manipulyasiya olduğunu deyib. Biz statistikanı yaxşı bilirik. 2012-ci ilədək olan sorğuları və 2012-ci ildən sonra aparılan tədqiqatlara baxa bilərik. Uyğun şəkildə analiz həyata keçirmək çox asandır. Mənim reytingimə gəldikdə isə bir daha təkrar edirəm. Xalqın düşüncəsini bilirəm. Bizim cəmiyyətlə qurduğumuz yaxşı nəticələr var və gələcəkdə davam etdirəcək. Bu tədqiqatda onlar rəqəmləri necə istəyirlərsə elə də yazsınlar. Onlar üçün bunun problemi yoxdur, deyə Kaxa Kaladze bildirib. Bir müddət öncə Gürcüstanda 3 və daha çox avtomobilə sahib olan ailələrə əlavə verginin tətbiq edilməsi təklif olunduğu barədə xəbər vermişdik. Bəs görəsən təklif olunan bu qanunla bağlı vətəndaşlarımızın fikirləri necədir? Əməkdaşlarımız bununla bağlı bir sorğu keçiriblər, həmin sorğunu sizə təqdim edirik. 2020-ci ildə hökumət belə bir qanun çıxardı ki, 2 maşından artıq maşın olan ailələr vergi ödəməlidirlər. Buna fikriniz, münasibətiniz nədir? Fikrim, münasibətim yaxşıdır. Ona görə ki, bəzi insanlar pulu xaricləməyə yer axtarırlar. 5 maşın birdən alırlar. Ona vergi verməlidir bəlkə. Cəmaat bir maşını saxlanmır. İndi var, bəzi insanlar da satıb, onun adında qalıb, qardaşı o maşın sökülüb, dağılıb, o başqa məsələdir. 2 maşından artıq maşın olan ailələr vergi ödəməlidir. Buna bir münasibətiniz, fikriniz varmı, nədir? Nə əlim, ağır əlim, yəni iş yox, güc yox, odana maşının bu feyri, kraskalanası maşının böyüğünü, ailəyə çörək bulu zorla qazanırıq, imkanımız yoxdur bizim. O, kimlərə aiddir, kimin firması var, marketi var, onlara aiddir. Biz prostoy adamlarıyıq. Laf yaxşı, madəm ki, dövlət qanunu çıxardırsa, onu hamısı tabiq də. Dövlətin sakiniysə də, o qanunu dövlət çıxardırsa da, laf yaxşı. Toy bayram kimi qəbul edirəm mən. Mənim maşın zanım yoxdur, heç zanım yoxdur. 2 maşından artıq maşın olan ailələr vergi ödəməlidir. Buna bir münasibətiniz, fikriniz varmı? Valla yalan deyirəm, mənlik görürüm. Niyə, yəni, nəyə görə? Arvat kimi mənfidir, fikrimiz mənfidir. Münasibətim nə olasıdır? Bir ailədə bir adamın adına 2 maşın, bir ailə üzvlərinin adına. Ailədə 5 dəfə rüzu var, 12-si maşın ola bilər də, ona düzgün deyil qanun. Gürcüstanın Böyük Britaniya və Şimali İrlandiyadakı keçmiş səfiri Georgi Badridze 24 Newskiyə ekskluziv müsahibə verib. Diplomat yaxın şərqdə baş verən proseslər və Britaniyanın Avropa İttifaqından çıxdıqdan sonra Gürcüstanla əlaqələrinin hansı istiqamətdə inkişaf edəcəyi barədə suallarımızı cavablandırıb. Biz stabil regionda yaşamağa üstünlük verməliyik. Harada ki, regionun aparıcı qüvvələri bir-birləri ilə əməkdaşlıq edirlər. Gürcüstan üçün inkişaf perspektivləri bu əməkdaşlıqdan asılıdır. Buna görə də uzun müddətdir ki, regionda baş verən proseslərin danışıqlar yolu ilə həllinin tərəfdarıyıq. Qaldı ABŞ bizim ən əsas strateji partnerimiz, İran isə qonşumuzdur. Mövcud olan ciddi problemin istər bizim ölkəyə, istərsə də digər region ölkələrinə mütləq mənfi təsirləri qaçınılmazdır. Elə buna görə də biz yaranan mövcud problemlərin sülh yolu ilə həllini istəyirik.
Georgi Badridzə həmçinin Böyük Britaniyanın Avropa İttifaqından çıxmasından sonra Gürcistanla əlaqələrinin hansı formada inkişaf edə biləcəyi barədə də fikirlərini bizimlə bölüşüb. Böyük Britaniyanın Avropa İttifaqında qalması və ya ittifaqı tərk etməsi Gürcistan və Britaniya əlaqələrində heç bir problem yaratmayacaq. Mən hesab edirəm ki, Britaniya Avropa İttifaqından çıxdıqdan sonra Gürcistanla iki tərəfli əlaqələrdə daha da sərbəst olacaq. Onu da qeyd edim ki, Britaniya Avropa İttifaqının tərkibində Gürcistanı dəstəkləyən ən önəmli güclərdən biri idi. İki tərəfli əlaqələrimizin uzun müddətli inkişafı üçün önəmli bir baza mövcuddur. Əlaqələrimizin daha da inkişafı üçün perspektivlər mövcuddur və inanıram ki, bu istiqamətdə çox ciddi işlər aparılacaq. İki gündür ki, Rusiyada da siyasi gərginliklər davam edir. Əvvəlcə Rusiyanın baş naziri Dmitri Medvedevin rəhbərliyi etdiyi hökumətin istefa verməsi, daha sonra isə siyasi gedişlər fonunda yeni baş nazirin təyin olunması baş verdi. Bugün Rusiya Dumasında keçirilən növbədən kənar iclasda Rusiya Federal Vergi Xidmətinin rəhbəri ölkənin yeni baş nazir vəzifəsinə təyin olunub. Belə ki, yeni təyin olunan baş nazirin lehinə 383 nəfər deputat səs verib. Qərarın əleyhinə səs verən olmayıb, 41 deputat isə bir tərəf qalıb. Ekspertlərin fikrincə isə Vladimir Putin ölkədə kadr islahatları aparmaq qərarına gəlib, elə buna görə də Dmitri Medvedevin rəhbərliyi etdiyi hökuməti istefaya göndərib. Bu arada Çeçenistan rəhbəri Ramazan Kadirov da postunu müvəqqəti olaraq tərk etdiyi deyilir. Məlumatlarda Ramazan Kadirov əmək qabiliyyətini itirməsi səbəbindən vəzifədən getdiyi bildirilir. Kadirov öz vəzifəsinin icrasını müvəqqəti olaraq Müslim Xuçiyevə həvalə edib. Interfax agentliyinin iddiasına görə müalicə kursundan sonra Ramazan Kadirov yenidən postuna qayıdacaq və Çeçenistan rəhbəri olaraq vəzifə səlahiyyətlərini tam şəkildə icra edəcək. Və sonda əziz tamaşaçılarımız, sinoptiklər bu gecə də havanın şaxtalı və qarlı keçəcəyini bildirirlər. Ötən gecə bir sıra rayonlarımızda, dağlıq ərazilərimizdə və kəndlərimizdə güclü qarın yağmasını müşahidə etdik. Bugün bu gecə də yenə Bolnisi, Dmanisi, Marniola rayonlarının dağlıq ərazilərində və dağ kəndlərində qarın yağacağı deyilir. Və salam əziz tamaşaçılarımız, bugün olan xəbərlər proqramımız bu qədər. Sonda sizə ümumi hava haqqında məlumat və valyuta məzənnəsini təqdim edirik. Sağ olun, yenidən görüşmək ümidi ilə.